Salam dostlar, necəsiniz? Bu günləri biz sizinlə gələn paketi, yəni AliExpress-dən gələn paketin yəni düzgün, yəni təsdiqi. İndi isə biz burdan yəni bu əvvəlki videomda əgər siz baxsanız, bundan əvvəlki 9-cu dərs 9-da, yəni indi dərs 10-dur. Görəcəksiniz ki, mənə paket gəlmişdi. Getdim, götürdüm poçtda. Buna göndərdiyi paketi dəqiq izləməsi yoxdur. Yəni fikir verin. Mənə dəqiq izləməyə ehtiyac yoxdur. Yəni dəqiq izləmə oldu, olmadı, mənə onun adiyyatı yoxdur. Nə mənalıdır? Nomin asleji, yəni 630 ucu 630 480 və s. Gördüyünüz kimi bu seriya nömrəni görürsünüz, izləmə kodunu da görürsünüz və bu izləmə koduna uyğun da paketdə həmin izləmə kodu yazılır və baxıb qiymət verirsiniz ki, bu izləmə kodu sizə düşür ya yox. Ola bilsin isə paket gəlsin və yaxud da məktub gəlsin poçtdan. Yəqin gəldiyi məktuba görə həmin paketin üstündə xaricdən izləmə kodu sizə göstərməlidir ki, siz biləsiniz ki, hansı paketdir bu, nədir. Ona görə bilməmiş onlar alınmır. Bir də ki, yadınızdan çıxmasın. Əgər yazmayıbsa paketin üstündə zəng eləyirsə orada olan nömrəyə məktubda soruşur ki, xaricdən gələn izləmə kodu paketin nədir deyəcəksə, siz də qələmlə yazacaqsınız və baxacaq. Burada fikir verin, izləmə kodu olsa da belə, yəni dəqiq bir izləmə kodu yoxdur. Onun mənə ehtiyacı yoxdur dəqiq bir izləmə kodu olsun. Mən əsas vaxta görə baxıram burada. Fikir verin. Bax, bunda 4 gün qalıb. Yəni bunda da heç dəqiq nə izləmə kodu yoxdur. Paket hələ gəlib çıxmayıb, hələ mən almamışam. Ona görə burada, yəni daxil olub içinə baxsaq, yəni görürsək ki, burada da həmənki kimi dəyilinlə göstərmir ki, paket hardadır, necədir, nədir, mən bilim yəni. Ondan əlavədir, mənim üçün adiyyatı da yoxdur paket harda olsun, lap istəyir gəlsin, hardasa qalsın. Mən vaxtı qutana yaxın spor açacağım 3 gün. Qalmış, 2 gün qalmış, spor açsam. Deyəcəm ki, böyük davay mənə pulumu dala qayda, paket mənə gəlib çıxmayıb, mən paket almamışım. Tələ biləcəm onu. O barədə gələcək videomuzda birində, yəni sizin üçün çəkib qoyacağım. İndi isə gəlib paket çatır və mən bu paketi təsdiqləməliyim. Təsdiqləməmişdən və ya da saxlayın, paketi birinci növbədə açın, baxın, yoxlayın, ondan sonra təsdiqləyin. Boş-boşuna gedib mən paketi təsdiqləyim, nə bilim, nə eləyim, belə şey vurmayın. Olur ki, satıcı adam aldadır, deyir ki, tam ki, vaxt az qalıb, deyir, təsdiqlə orada, paket çatacaq yoldadır. Nə badə təsdiqləyəsiniz, çünki paketi almamış heç nə təsdiqləmirsiniz. Olur elə bir satıcı adamın başını aldatmaq istəyir. Eləməyin. Siz paketi alırsınız, video çəkirsiniz, ondan sonra təsdiqləyirsiniz. Vaxtı keçibsə, paketi almamışsa, satıcı desə sizə təsdiqlə, nə badə təsdiqləyirsən, götürürsən, spor açsın ki, paket mənə çatmayıb, davar pulumu qaytar. Və yaxud da təzdən həmən şeydən sifariş verdiyimdən birini də göndər. O əlavə bir dənə 30 gün əlavə verəcək. Birini də göndərəcək. Onu izləmə kodunu verəcəksə. İndi isə biz yəni paketi almışıq deyənə onu təsdiqləyirik. Əvvəlki videomda, bundan əvvəlki videomda dərs 9-da biz paketin düzgün açılış qaydasına baxdıq. İndi isə biz bunu təsdiqləyirik. Həqiqətən almışıq. Yəni, keyfiyyəti yaxşıdır. Quş quyruq. Burada deməli yoxlayır seriya nömrəsidir. Burada da deməli göstərdi ki, paket aralıqdadır, amma dəyilinə yenə göstərmir, həmən ki yazılıdır. Buna adını yenə biz fikir vermirik. Biz sadəcə vaxta görə baxırıq, dediyim kimi sizə. Və aşağıda da deməli qiyməti göstərdim, nə qədər vaxta gəlib çatmalıdır, pulsuz göndərir və hamısı burada qeyd olunub bizim üçün. Ona görə narahat olmağa dəyməz yəni ki, niyə gəlib çatmayıb. İndi isə biz burada bunu təsdiqləmək üçün gördüyünüz kimi nə etməliyik? Deməli, patverdi Palucine tavar vururuq. Deməli, burada deyir ki, əgər siz əminsiniz mi, yəni təsdiqləmək ki, paket almışsınız, əgər təsdiqləyəndən sonra, yəni sifariş bağlanacaq, ondan 15 gün sonra, yəni bunu təsdiqləyəndən sonra, əgər nəsə narahatçılığınız varsa,
Yəni aldığınız şey bıraq çıxıbsa və yaxud da nədirsə, o spor aça bilərsiniz 15 gün ərzində. Yəni bax göstərir onu da bilin, bunu da bilin. Yəni sonra sual vermin ki, bu gəlib bıraq çıxıb mən neyim? 15 gün ərzində spor aça bilərsiniz. Ki, yəni bu bıraqda videosunu çəkə bilərsən, harası bıraqdı, necədir, nə cürdür, şəkillərini çəkib göndərəcəksən spor açanda və tələb edəcəksən ki, pulumu dala qaytar. Tam ki, ödəmişəm ona 10 dollar, deyirəm ki, hala, davay 10 dollarımı qaytar. O isə nə tələb edəcək, deyəcək ki, pulu hamısını qaytar, toz pay, sənə göndərdiyim şeyi qoy, aparatını mənə göndər, mən də sənə 10 dolları qaytarım. Deməli, belə, burada deməli, biz qiymətləndiririk. Birinci növbədə deyir ki, məhsul deyən paket içində olan, yəni orijinaldır yoxsa yox, yəni satıcının yazdığına, tələblərinə uyğundurmu yoxsa yox. Bu 5 ulduz, yəni orijinaldır deyənə 5 ulduz qoyuram. Ondan sonra kommentariya yazmalıyıq və burada dedi ki, siz mağazindən razısınız ya yox, yəni satıcı yazan kimi cavab yazırmısınız ya yox. O bu arada yəni qiymətləndirirəm satıcını 5 qoyuram. Və burada göstərdik ki, keçi. İkinci də kak. Yəni tez gəlib çatır mı, yoxsa yox? Məsələn 60 gün ərzindən də tez çatıb. Ona görə 20 günə mi çatıb, nə qədər günə mi çatıb? Ona görə mən burada yəni quşu qoyuram. Ulduzları belə deyə. Əgər nə qədər ki təsdiqləməmişəm, fikrimi dəyişə bilərəm. Yəni ulduzun sayını dəyişə bilərəm. Burada isə anonim olmağı. Yəni ki sizin burada AliExpress-də olan profildə ləqəbiniz düşsün ora kommentariya yerində, yəni məhsul haqqında, yoxsa düşməsin. O barədə yəni fikir verin, anonim olmağı istəsəz quş qoya bilərsiniz. Mənə anonimlik lazımdır, qoy düşsün də, bunun nə önəmi var ki mənim. Və öz fikrimi yazıram, şəkillər də qoya bilərsiniz. Məsələn, tam kimsə girib baxsa, görsün ki, nə deyir, necə göndərib. İstəsəz qoya bilərsiniz şəkillər. Yəni, bu öz fikrimizdir. Yəni, təşəkkürümüzü bildirirsiniz. Eləncə də satıcı sizə təşəkkürünü bildirəcək sonra. Qoyduq, yazdıq bu haqda. Yəni, öz fikrimizi, mənim fikrim belə tam ki yazdım. Onunla əlavə sizə davam edeyim. Tam ki, siz 15 gün ərzində spor açdınız. Yəni, aldığınız məhsul təsdiqlənmişsiniz. Gün bırak çıxıb spor. Orada deməli ikinci variantınız nə olacaq? Tam ki, o deyəcək ki, paketi gönder. Birinci variant deyəcək, paketi gönder. Deyəcək ki, göndərmirəm. Çünki sərf eləmi görəcəksiniz ki, tam ki, mən buna 20 manat pul vermişəm. 20 dollar deyək də, məsəl çəkin. Gedib göndərməyə də bir əlavə 5 dollar verməliyəm. Bu isə mənə 20 dollar göndərəcək. Oradan paket ona çatanda qaytaracaq pulumu, ona görə mənə sərf eləmə. Ona görə deyirsiniz ki, yox, mənə göndərmə sərf eləmə. Onda razılığa gəlsin ki, tam ki 5 dollar, 3 dollar və yaxud 50% qayta ödədiyim pulun. Yəni o barədə ucu artıq siz bir-birinizə razılığa gəlirsiniz, spor açırsınız. Spor haqqında da sonra yəni danışacağım gələn videolarda. Hələlik bizdə bu malın təsdiqlənməsidir. Yazdım ki, imkün günə gəlib çatıb, arıkını aldı və təşəkkürümü bildirdim. Astavi dostu buyurun, bundan da bizim yəni təsdiqləmiş oluruq. Anonimliyi lazım deyə istəmirəm və Astavi dostu, yəni fikrimi, satıcı haqqında fikrimi qoydum, sözü təsdiqlədim və Mayıs zakazı yerinə gedəndə görür ki, artıq bu sifariş yəni təsdiqlənib. Sifariş verilmiş paket ücü təsdiqlənib, çünki qəbul eləmişik və orada spor yeri qalıb 15 gün ərzində mən spor aça bilərəm və nə isə bir bırak olsa ondan ücü razılığa gələ bilərəm ki, məsələn 3 dolların, 2 dolların və yaxud da 1 dolların davay qaytar mənə, sən göndərdiyin şey bıraqdı və yaxud da nə isə qırıldı. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın və sosial şəbəkələrdə bölüşün videonu. Hələlik.